Heydər Əliyev 2003-cü ilin bu günü vəfat etdi. O, Azərbaycanın 3-cü prezidenti olub və ölkəni 10 il idarə edib. Ölümündən sonra ölkənin demək olar ki, bütün şəhər və rayonlarındakı parklarda onun adını daşıyan mərkəzlərdə heykəlləri, dövlət idarələrində isə büstləri qoyulub. Bəs bu heykəllər neçəyə başa gəlir? Heykəllər əsasən bürünc, tunç, nerş, mis və qranitdən hazırlanır. Əgər abidə, hansısa siyasi xadim və ya sərkərdə üçün hazırlanırsa, bu zaman bürünc və ya qranitə üstünlük verilir. Modern üslublu heykəllər, fiqurlar nerjdan hazırlanır və o heykəllərin qiyməti də materiallara və heykəlin ölçüsünə görə dəyişir. Orta hesabla 2 metr hündürlüyü olan bürünc və ya qranitdən hazırlanan heykəl 20-25 min manata başa gəlir. Əgər material misdirsə, bu qiymət 15-20 min, nerjdirsə 18-22 min manat arası dəyişir. Tunc isə daha bahalı material hesab edilir. Onun ortalama qiyməti 2 metrlik heykəl üçün 30-35 min manatdır. Ümumilikdə isə Azərbaycanda heykəlin hazırlanması üçün standart qiymət yoxdur. Qiymət onu hazırlayan müəllifdən, materialdan və sektdan asılı olaraq dəyişir. Heydər Əliyevin Mərkəzi Bankın qarşısındakı heykəlini iki xarici heykəltaraş hazırlayıb. Turcdan düzəldilən heykəlin hündürlüyü 5,2 metrdir. Heykəllərin qiymətləri barədə təxmini bildiyimiz məlumatları bir yerə toplasaq, ən kobud hesablamaya görə belə çıxır ki, Heydər Əliyevin təkcə bir heykəlinə ən azı 81 min manat xərclənib. Hər şəhər və rayonda olan digər heykəllərin qiymətini də siz hesablayın.